Irina öz ata qohumlarını axtarmağa gəlib. Zaur isə ata və anasından imtina etmək üçün gəlib. Gəl. Aman Allah. Bu kimdir oğlum? Zaur deyir ki, tək özüm yox, eyni zamanda iki bacımın da oradan çıxması üçün sizdən kömək istəyir. Neçə yaşı var? Düzdür, Zaur? Yazıq uşaqlar. Bəli. Ailədə 6 uşaqdılar. Nə baş verir, Zaur? Ata da ana da içki düşkünü, yəni ki, bizi fikirləşmirlər. Ata da ana da içki düşkündür. Neçə uşaqsınız? 6. Əslində qalanda 12 uşaq. Neçə? 12. 12 uşaq? Bəli, 6-sı Rusiyadadır, 6-sı buradadır. 6-sı Rusiyadadır. Atanın neçə yaşı var oğlum? 46. Maşallah, bu yəni belə dayanmayıb, ey. 6-sı Rusiyada, böyle ne dair amal, neye güldün? Uşağı da, 12-si de. Bəli de, deyir 12-si. Eyni anam. 6-sı oğlan, 6-sı kız. 6-sı oğlan, 6-sı kız. Ben niye iki bakım? Ve sen yani... Yani diğer elinde. Atanın bir kadından, hamısı. Eyni atana. 6-sı öcəydi. Ha? 6-sı öcəydi. Hə, 6-sı başka kadından olan uşaqlardı, 6-sı da sizin... Hə de elə... Bəli, benim 15-im. 15. Sen planlamaya bak, 6-6. Elə bir şey alır, cehizli elə bir qavqaşıq deyə 6-6 fikir ver. Oşu 6, bu ana atı da 6 uşaq. Neçə uşaqsan soruşur? Ən birinci mən dünyaya gəlmişəm. Böyük sən sən? Bəli, bəli. O birilərin ən kiçiyin neçə yaşı var? Ən kiçiyin 7. 7 yaşı var. Kişini qınamamışdan qabaq niyə demirsiniz bu? Hər adam işi deyil, elə bir cehizli qavqaşıq deyə 6-6 fikir ver. Ailənizi kimdə olar? Atananı işləyirmi bu deyilə, yoxsa baxa bilmirəm. Keş qoşa. Olmur axı, 12 uşaq olmur axı, ən böyük. O birinci başqa qadın, o başqa. Amma bütün hallarda bu uşağın bura gəlməyinə, yəni təqdir edirəm mən. Nəyə görə? Xilas eləmək istəyir. Böyük oğul olar, sən mi dəstək olursan, yoxsa özüm işləyirsən? Burada böyük oğlan mənim. Atananan işləyib baxa bilmir də, belə çıxır ki. Baxmağa baxırsa, ən çox elə iskə verilir atılır. İşçi, sizə döyürmü, əzab verirmi? Buna görə mi ayrılmaq istəyirsiniz? Çox balacan anan şey yoxdur, demək olar ki, düşmək üçün mənləndir. Oğlumun əmin, daim, bibin yoxdur mu buna reaksiya versin? Ola da olsa yiyə çıxarırlar da. Bəli? Ola da olsa yiyə çıxarırlar. Alkoqalizm varsa mənlik şəxsiyyət yoxdur. İşləyirdim, daha az işdən çıxmışdım. İndi sənə, səndən başqa o körpə uşaqlara qarşı evdə təzyiq var? Hələ ki yox. Hələ ki yox. Təzyiq bir dənə sənə də, hə? Durduq yer, nəyə görə, nəyə təzyiq edirlər, Zahar? Bana elə bir ki, işləyəndə öz pulunda məsələn 5 mağa xərcləm, 3 mağa xərcləm, mənə deyil xərcləm o. Bu təzyiq nəyə görədir bu uşağa? Çünki bu uşaq etiraz edir. Neysə, biz bircə dəqiqə qarşı tərəfim mən ata-ananın hələ bir dəqiqə də deyən oğlum. Hər halda bu uşaq boş yerə gəlməz ki bura. Öz ata-anasından... Boş yerə gələn çoxdur Zülfiyə xanım burada. Bilmək olmaz, Zeyhanə, bu görək nədir? Boş yerə gələn deyə xanım odur. Gəlib məni aldadır, qızım itibdir. O xanım... Biraz sonra çıxır orada. Yəni, bura boş yerə gələnlər çoxdur. Ona görə də bu sözü haradan alıb deyirsiniz bu efirdə otura-otura. Ona görə də bağla, bağla. Yəni, mən anlaya bilmirəm. Siz bu efirdəsiniz. Siz bu sözü necə deyə bilərsiniz ki, boşuna bura gələn yox.